Sayğı ilə verilişini Artex-in, Dərya Xalça Yuma Fabrikinin, NLP Sentrinin, Mebeland'ın sponsorluğu ilə izləyirsiniz. Teşekkürler Eren Grubu, elbette ki Rövşen, senin rehberliğinle olan bu ansambulu salamlayıram ve elə sizin adınızdan da, öz adımızdan da mən bütün tamaşaçılarımızı salamlayıram. Ah, hafta sonu, dincelmeye lazımdı. Bugün söz verdim. Söz söhbətə az yer vermək, yalnız musiqi ve rəqsə çok yer vermek. İlk konaklarımı ile davet etmek istedim. Mənzure Musayeva ve Melisa. Size bakan tamaşaçıları salamlayıram. Sayğanın pərəstişkarlarını salamlayıram. Bu saat ekran arxasındadırlar ki... Ki, görəcək, ama eyni şeydir, eyni zamanda deyir ki, bugün görəsən, Mənzurə nə ifa eləyəcək? Nə ifa eləyəcək? Eşkin havası. Nə gözəl, buyur. Eşkin havası.
Aa, doğrudan belə də əslində. Eşqə düşməyəndə adam biraz pasiv olur, amma eşqə düşəndə istər-istəməz havan dəyişir deyirsən. Havan dəyişibmi sənin mənzərə? İstəyirəm, dəyişdirib, dəyişmir. Deyirəm. Növbəti bir qonağımı dəvət eləmək istəyirəm. Hələ Milisan ifasından öncə hazır olursunuz Ərən qrupu. Çünki Rəvan Fəttulayev gəlir. Bəli, bir növbəti qonağımız da var ki, onu da çox gözəl bir musiqi sədalarla dəvət eləmək istəyirəm. Cavid Gədəbəyli. Cavid, elə xoş gəlmişsən. Sağ olun, istəyirəm ki, ilk olaraq sizin ifazdan başlayaq. Nəzərə bilirsən də, Sankt-Peterburqda fəaliyyət göstərəcək. Bəli, çox gözəl ifaları var və ara sıra Azərbaycana da gəlir. Gəlmişkən də, niyə də bizim proqramımızda olmasın? Elə deyilmi? Elə isə buyur ifanızla. Soruşma, danışan deyiləm. Getməni axtarma, daha darıxsan bilə. Mən də səni kimsədən soruşam.
salamlayıram ilk özrə sizi və efir qarşısında əyləşən bütün tamaşaçılarımızı. Təbii ki, Sankt-Peterburq şəhərində fəaliyyət göstəririk. Yer şənlikləri, toylar, düğünlər Allah elimiz obamızı hər zaman var eləsin deyirik. Və mən bu yaxınlardan gəldim. Sentyabr ayının 8-i idi artıq mən gəldim Azərbaycana. Gəldim Ruslan Səfəroğlundan yeni bir mahnı aldım. Bu mahnı Ruslan Səfəroğlundandır və sözlər də təbii ki, Məhərrəm Astaralının sözləridir. Rəvan, yəqin ki, nələrsə yeni bir şeylər hazırlamışsınız. Bəli, dünənləri mahnım hazır olubdur. Yeni bir mahnım. Ekskluziv olaraq. Ekskluzivdir. Bəli.
Teşekkür ederim. Aileler var ki bugün ekran karşısında eğleşibler ama doğum günlerinde hansı günleri qeyd edirlər. Ona göre de çok güzel musiqiler, ister lirik, ister şen, oyna, güzel musiqilere yer vermek istedik. Melisa, buyur, səhnə sənindir. Məhəbbət nədi bildim, yanımda bir gün olmadın, həsrət nədi bildim. Mən səni sevməklə, məhəbbət nədi bildim, yanımda bir gün olmadın, həsrət nədi bildim. Qəlbimin sevdası, sən sən yarım sən, ömrümün güzel. Mənə bir şey maraqlıdır ki, Melisa, mahnı seçimi olanda, sənə təkliflər olanda və yaxud da ki, sən özün seçimi eləyəndə Mənzura xanım mütləq formada öz fikirlərini mütləq bildirir. Yoxsa sadəcə olaraq deyirsən ki, mən bunu çox bəyənirəm, o sadəcə tövsiyələrini verir. Göndər xalasına. Yox, mütləq göndərəm. Mənə xoşuma gəlir. Bax, sən necə? Xoşuma gəlir. Dedim, hə, yaxşıdır. İcazəsini alandan sonra mən də razılıq verirəm. Anamdan da məsləhət alıram, xalamdan da məsləhət alıram. Çox önəmlidir. Rəvan, mahnı seçimində belə bir şeylər olmuşdu. Hətta Əminə ilə. Bəli. Yəni, bax, bu söhbəti istəyirəm ki, özün açıqlama verəsən. Nə məsələdir burada? Biz Ruslan Səfəroğlu'ndan, Ruslan Səfəroğlu həqiqdən çox gözəl bəstəkardır və çox gözəl insandır. Ondan mahnı götürdük, duet oxuduk. Sonra elə oldu ki, nəyəsə, biz oxuyandan sonra bir həftə, 10 gün sonra ayrılmalı oldu. Nəyəsə, alınmadı bizim söhbətimiz. Nə deyiz? Dirisimizi bir 5-6 ay oxuyardınız da. Yox, şərt var idi ki, 3-4 gündən sonra dalaşıblar. Aramızda olan şərtlər var idi. Nəyəsə, pozdu. Birinci mahnımı mən almışdım, yəni pulum vermişdim. Nəyəsə, bir 10-15 gündən sonra, 10-15 gün olardı. Da ayrıldı, nəyəsə, ayrılandan sonra elə oldu. Bir də gördüm ki, bu mən aldığım mahnıya xərci mən çəkmişəm. Hər bir şeyi mən eləmişəm. Bir də mənə zəng elədilər ki, sənin mahnın, aldığın mahnı gedib oxuyur. YouTube-da, yadda.
YouTube'a yerleştiren adam da mənə zəng elədi. Bilirdi mənim. Kapalam eləməliydiniz də. Kapalam eləməmişdi. Heç olmasa mənə zəng eləyib deməliydi ki, mən bunu oxuyuram. Bəli, sonuç nə oldu? Sonra mən buna xəbər göndərdim ki, belə şey eləməzdir. Yəni, xeyr dua olmalıdır burada. Halallıq olmalıdır. Bəli, mən sənə halallıq verim. Mən onu xeyrin görməmişəm. Yəni, o boydan məbləğ vermişəm. Mən onu xeyrin görməmişəm. Verdi mi məbləğ sizə? Yox, yox, vermədi. Hələ də vermədi. Yox, hələ də vermədi, oxudu. Dərya Xalça Yuma bütün keyfiyyət standartlarına uyğun olan avadanlıqlarla xidmət göstərir. Xalçaların yuyulub təmizlənməsi peşəkar qrup tərəfindən orqanik dərmanlar vasitəsilə aparılır. Bundan əlavə, yumuşaq mebellərin yerindəcə təmizlənməsini, tül, pərdələr, sintifon və ya yun yorğan döşəklərin yuyulması, kilim və xalçaların averlok olunmasını da yerinə yetirir. Divan və pərdə yuyulmasına xüsusi endirim var. Ofislərinizdən və ya evinizdən çıxmadan xalların təhvil alınıb yuyulduqdan sonra təhvil verilməsi Dərya Xalça Yuma tərəfindən ödənişsizdir. Təmizliyiniz bizə əmanət edin. Xidmətimizə 100% əmanət veririk. Telefon 012 555 90 90 070 555 90 90. Hər gün milyonlarla insan yuxudan arzularını reallaşdırmaq üçün oyanır. Lakin çox azı buna nail olur. Sizi narahat edən bütün növ psixoloji sıxıntılardan qurtulmaq, özünüzü inkişaf etdirmək istəyirsinizsə, təlim və seanslara qatıla bilərsiniz. Babe Bayramovun seanslarında nəticələri çox tez əldə etmək olur. Bir fobiyanı aradan qaldırılması 15 dəqiqə, negativ xatirənin silinməsi 5 dəqiqə, imtahan həyəcanını ortadan qaldırılması 20 dəqiqə kimi kiçik zaman ala bilər. Əgər yolun bilirsənsə, hər şey çox asandır. Əlaqə nömrələri 055 342 3043 012 409 25 82. Sen bile gündüz küçük
bilməsəm belə bu gecə yuxuna qonaq gələcəm müsamma dəsini içməsəm belə yaxşını yamanı seçməsəm belə gündüz küçənizdən keçməsəm belə bu gecə yuxuna qonaq gələcəm mən sənin yuxuna qonaq gələcəm Keçməsəm belə, gündüz küçənizdən keçməsəm belə Bu gecə yuxuna qonaq gələcəm Müsamma dəsini içməsəm belə Yaxşını yamanı seçməsəm belə Gündüz küçənizdən keçməsəm belə Bu gecə yuxuna qonaq gələcəm Mən sənin yuxuna qonaq gələcəm Bu gecə yuxuna qonaq gələcəm Mən sənin yuxuna qonaq gələcəm Ay Rəvan, təşəkkürlər, ayağı sayalı olsun, uğurlu olsun Cavid, bax, Peterdə Cavidin yuxusuna kim qonaq gələcək? Peterdə necə? Yoxu batıram Peter Canlı ifalarınla məclislərə necə gedirsən? Hansı mahnıları daha çox istəyirlər? Təbii ki, toya gedirsən, bu xalqın tələbatıdır. Yəni, bu hər bir şey istəyir xalq. Gərək o tələbatı ödəyə bilirsənsə, demək ki, hə, toya oxuya bilərsən. Bu, nə bilim, bu o təbəqədə, bu təbəqədə, onu demək düzgün deyil toyda. Bir də canlı ifa, buyurun. Mənə sənə bir ömürlü xatirə, səndən mənə nə qalacaq bilmirəm. Mənə sənə bir ömürlü xatirə, səndən mənə nə qalacaq bilmirəm. Çətin bir də daş üstə daş bitirəm, niyə uçdu bu qalacaq bilmirəm. Çətin bir də daş üstə daş bitirəm, niyə uçdu bu qalacaq bilmirəm.
Teşekkürler, teşekkürler. Melisa, yanında ne kadar Mənzuri xam olsa da, ama bu sahaya geldinsə və show business-ə qatıldınsa, qalmaqaldan da qaçılası yerin yoxdur. Bəli. Əslində sərf eləyib bu dəqiqə hamı qalmaqala qaçır ki, biraz reklam olsun, biraz məşhur olarsınlar. Amma mən təbiətimə uyğun deyil, mən qalmaqalı sevməyən bir insanım. Yəni cavablarını qaytara bilməzsən? Yox, heç birinin cavabını da qaytara bilmərəm. Heç məndə o bacarıq da yoxdur ki, kimizə onda o səviyyəsini edirsən, Mənzuri xamı qabağı verəcəksən. Yalnız oxusun oxumağı ilə.
Həyat sonsuz arzulardır, oynaq ağrıları isə maniyələrdən biridir. Dəri bariyeri səbəbindən bu problemlərdə yüksək təsir edici effekt almaq mürəkkəbdir. Yeni innovasyon Artex Gelin komponentləri isə xüsusi kosmoperin formulu hesabına dəri bariyerindən rahat sovrula bilir. Zəngin tərkibi kompleks təsir edərək qığırdaq toxumasının dağılmasının qarşısını alır və bərpasını təmin edir. Ağrı və spazmı aradan qaldırır, iltihab əleyhinə təsir göstərir. Tərkibinə əlavə edilmiş qara zirə və ud hindi Artex Gelin təsirini gücləndirir. Artex, maniyəsiz arzular. Apteklərdən soruşun. Oynaqlarda ağrı, şişkinlik, hərəkət məhdudiyyəti insanın həyat keyfiyyətini pozur. Bu problemləri aradan qaldırmaqdan ötürü artıq Artex ağrı kəsici plasterları sizin xidmətinizdədir. Artex plasterının unikal komponentləri 43 dərəcəyə dək isinərək oynaqların qan dövranını yaxşılaşdırır, infraqırmızı şualara çevrilərək zədələnmiş toxumaya keçib bərpasını sürətləndirir və fiziyoloji pozğunluqların aradan qaldırılmasını təmin edir. Artex – ağrısız hərəkət. Apteklərdən soruşun. Hər gün milyonlarla insan yuxudan arzularını reallaşdırmaq üçün oyanır. Lakin çox azı buna nail olur. Sizi narahat edən bütün növ psixoloji sıxıntılardan qurtulmaq, özünüzü inkişaf etdirmək istəyirsinizsə, təlim və seanslara qatıla bilərsiniz. Babe Bayramovun seanslarında nəticələri çox tez əldə etmək olur. Bir fobiyanın aradan qaldırılması 15 dəqiqə, negativ xatirənin silinməsi 5 dəqiqə, imtahan həyəcanını ortadan qaldırılması 20 dəqiqə kimi kiçik zaman ala bilər. Əgər yolun bilirsənsə, hər şey çox asandır. Əlaqə nömrələri 055 342 3043 012 409 25 82. Little Garden ən xoş günlərdə. Həqiqətən də ən xoş günlərinizdə məhz bu gözəl günləri doğum günü olanlara, xüsusi günlərini qeyd edənlərə və yaxud sadəcə içinizdən keçən xanımlarınıza, bacınıza, ananıza hədiyyə edə bilərsiniz. Mən sizə təşəkkür edirəm gəldiyinizə görə. Yerdə, göydə.